Noyabr ayında keçiriləcək ölkəmiz üçün böyük əhəmiyyətli olan COP29 tədbiri çərçivəsində qonaqların problemsiz yerləşdirilməsini təmin etmək üçün həmçinin onlayn rezervasiya platforması da keçən ay istifadəyə verilmişdir və bizim otellər aldıqları ulduz dərəcələrinə müvafiq olaraq o platformaya yerləşdirilib satışlara başlamışdılar. İkinci bir gözəl xəbər otel sənayesi üçün bugün Milli Onlayn Rezervasiya Platformasının təqdimatı keçirildi. Çıxışımda da qeyd etdiyim kimi, bizim regionlara səfərlərimiz zamanı, orada qonaq evlərində keçirdiyimiz auditlərdə qarşımıza çıxan problemlərdən biri o idi ki, bizim qonaq evləri, yəni kiçik və orta sahibkarlar, onlayn satış kanallarına çıxmaqda çətinlik çəkirdilər və onlar təklif etdiyi xidməti turistə çatdıra bilmirdilər. Həmçinin şəhərimizdə yerləşən otellərə və qonaq evlərinə də digər alternativ onlayn rezervasiya platformaları, yüksək komissiyalar tətbiq etdiyindən bu aspektlərdən yola çıxaraq biz bu qərarı verdik, uzun müddət platformanın üzərində işlədik və bugün artıq platforma texniki cəhətdən hazırdır. Bugündən etibarən Bakı şəhərində, önümüzdəki həftələrdən də etibarən regionlarımızda otellərin və qonaq evlərinin müqavilələr bağlanaraq platformaya yerləşdirilməsi və onların xarici turizm bazarında təbliğatının təşkil edilməsi proseslərinə başlanacaqdır.